Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi 2019-cu ildə görülmüş işlər barədə hesabat verib. Hesabatda sədr magistral yolların ödənişli olması ilə bağlı Tarif Şurasına edilən müraciətdən danışdı. Bakı-Ələt-Astara yolunda yeni çəkilmiş yol mövcud yoldan 39 kilometr məsafəni qısaldır. Və Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən o Samur körpüsünə qədər olan yolumuz isə mövcud yoldan 16 kilometr yolu qısaldacaq. Və bütün bunlar da nəzərə alınsa və orada sərf olunan benzin və yanacaq məhsullarının qiymət fərqini nəzərə alsa, yəqin ki, bunların ödənişli olması insanlara çox böyük sərf eləyəcək və bundan istifadə də artacaq. Qiyməti yalnız Tarif Şurası dəyərdir. Bakıya gəldikdə isə burada tam olaraq Bakı-Ələt-Astara yolu kimi keyfiyyətli yollar yoxdur. Məsələn, 2325 kilometr Bakının 12 rayonunda qəsəbələr və qəsəbələrə gedən yollar yararsız vəziyyətdədir. Yararsız yolların bəzilərini təmir edəndə isə başqa problem ortaya çıxır. Hamı evlər tikilib qəsəbələrdə, kətlərdə, amma orada evi tikəndə fikirləşməyib ki, görün bu evin suyu, qazı, işığı, yolu nətər olacaq. İndi hamı tikib evini, hasarın çəkib, ortada lazım idi 6 metr yol saxlamaq, girib yolun qırmızı zolağına 4 metr yol saxlayıb. Və sabah da bu yolu soruşmayıb ki, o bələdiyyə ona verən torpaq sahibindən, icra hakimindən, ay qardaş, mən yaxşı tikirəm bu evi və bunun yolu olanda, bu yolla mənim tikdiyim evin kodu nətər olacaq, hansı məsafədir? Bəlkə mən evi qaldırım 1 metr hündürdə tikim və yaxud da aşağıda tikim. İndi biz yol çəkməyə, ölkə başçısının sərəncamı ilə həmin kəndlərdə yollar çəkirik. Yeni yollar və bu yolların, sədd sularının axıdılması yer tapa bilmirik. Çünki insanlar mətbuatda siz gedib çəkib göstərirsiniz ki, vay, bax, filan kəndin, qəsəbənin palçıqla gedir məktəbə. Biz soruşmursunuz ki, o evin yəsindən. Sən burada ev tikəndə və fikirləşmirdin ki, bu yolu nətər olacaq. Bir onu da soruşun da, yolu göstərirsiniz. Bu dövlət nə qədər? O dövlət tikib verməyib o insanlara o evi. Özü tikib də, özü tikəndə öz şəraitini də fikirləşməliyik. 301 kilometr yol isə 2019-cu ildə Bakıda təmir olunub. Komitə sədri bir ildə 301 kilometr yolun Bakıda təmiri və ya çəkilməsinin böyük rəqəm olduğunu bildirdi. Təmir olunan yollar isə sürət həddinə təsir edir. Məsələn, Sovet dövrü ilə müqayisədə hazırda Azərbaycanda sürət həddi artıb. Bunun da müsbət nəticələri var. Məsəl üçün, yoldan istifadə edən nəqliyyat növlərinin sürəti yük maşınları üçün hələ Sovet dövründə saatda 60 kilometr nəzərdə tutulmuşdursa, rahat yollar, geniş yollar, yolların kateqoriyaların dəyişməsi bugün Azərbaycan avtomobil yollarının, magistral yollarda yük maşınlarının hərəkətinin minimal sürəti 80 kilometr saatda nəzərə alınmışdır. Minik maşınlarının isə yolun kateqoriyasından asılı olaraq 110 kilometrdən 90 kilometrə qədər saatda sürətinin həddi müəyyənləşdirilmişdir. Bu sürət həddi həm yüklərin vaxtından tez mənzil başına çatmasını və insanların, həmin o yoldan da istifadə edən insanların vaxtından tez, məsələn, təcili yardıma ehtiyacı olan insanların təcili yardıma vaxtından tez o yoldan istifadə edib sürətlə tez çatması, bu da insan sağlamlığının qorunması deməkdir. Salih Məmmədov 2020-ci ildə də yeni yolların çəkiləcəyini və ya bərpa olunacağını, bununla da Müstəqil Dövlətlər Birliyində yolların keyfiyyətinə görə Azərbaycanın ilk pilədəki yerinin qoruyacağını söylədi.